Cəbrail əskərliyə gidip gələndən sonra bu müharibə vaxtında Polad Həşimovun, ondan sonra Anar Novruzovun ölümündən sonra özü dedi ki, mama mən də gedirəm müharibəyə. Mən həqiqətən ona yalvardım. Dedim Cəbrail, sən bir dənə balasan, 2 ildir nişanlısan, məni peşman eləmə. Dedim ama sən oğlu evə salcınan, o oğlunu evə salsın, bu oğlunu evə salsın. Ben vətəni kim qoruyacaq? Mən gedəcəm. Eğer kısmetimde şehitlik varsa, dedi, şehit olaram. Olmaramsa, sağ salamat qaydaram ona. Bütün arzularımı düzdü, heç elədi. Öz arzuları da heç oldu. Biz onu, bir dənə yeganə oğlumuz idi o bizim. Hər ata-ana öz balasını çox istəyir, biz de onu çox istəyirik. Amma mən fəxr edirəm ki, oğlum bir başqa yolda ölməkdənsə vətən yolundu, şəhid oldu. O şəhidlik adı yaşatdı məni. Bizə deyirlər şəhid Qasımov Cəbrailin anası, Cəbrailin atası. Mən fəxr edirəm, bütün Azərbaycan oğlanlarından fəxr edirəm. Mən fəxr edirəm ki, Cəbrail kimi oğlunun anasıyam. Cəbrail bizim başımızı ucaltdı. 30 ilə verdiyimiz torpağı 44 günə Cəbrail kimi oğulları aldı. Bütün şəhid analarına, bütün şəhid atalarına sözüm odur ki, başın hamı dik tutsun. Biz o oğulların anası, atasıyıq ki, onlar bizim başımızı ucaltdılar. Mənə qismət olmadı bu qələbə, bu torpağı azad eləmək. 30 il keçdi üstündən, öyrənim, qismət oldu mənim evladıma, mənim oğluma. Oğlum geldi, mənim də devrimdə olan şəhidlərimizin, qazilərimizin qisasını aldı onlardan. Və indiki devirdə 44 gün müddətində də olan müharibə devrimdə onların qisasını aldı. Xocalının qisasını aldı, şəxsən Xocalının qisasını aldılar. Laçının, Şuşanın qisasını aldılar. Bizim 44 günün müharibə iştirakçıları, bizim şəhid balalarımız. Valideyn kimi çətinlik çəkirəm, əzab çəkirəm, çox nərahat tamam, amma yine onun şehit olması beni yaşadır. Ben fəxr edirəm ki, benim evladım şehit olub. Torpaq yolunda, vətən yolunda, anabacı yolunda şehit olub. Ben ona dedim ki, oğul getməsən, qal dedi ata, mən getməyim, o getməsin, bəs bizim anamızı, bacımızı gəlib evdən apararlar. Ailənin namusumuzu evdən aparar, onda ne olur? Hamımız getməliyik, hamı Ali Baş Komandan sərəncam veribsə, əmir veribsə, hamımız gedib torpağımızı düşməndən almalıyıq, azad eləmək.